Novruz təbiətin dirçəlişidir. Novruz baharın gəlişidir. Novruz Azərbaycanın milli dəyəridir. Novruz odla suyun rəmzidir. Novruz yelin səsi, torpağın nəfəsidir. Novruz süflələrin bərəkətidir. Novruz yeni bir ilin başlanğıcıdır. Novruz dirilişin carçısıdır. Novruz bir ilin təcəssümüdür. Novruz xoşbəxtlikdir. Novruz fərəhləgin fəslidir. Novruz barış deməkdir. Novruz sınmış könülləri almaq deməkdir. Bayramınız mübarək. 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 Novruz bayramınız mübarək.